İsmaillı rayon polis şöbəsinin əməkdaşları narkotik vasitələrin qanunsuz dövriyyəsi, onların kultivasiyası ilə məşğul olan şəxslərin aşkar olunaraq məsuliyyətə cəlb olunması istiqamətində əməliyyat tədbiri keçirib. Polis əməkdaşları tərəfindən rayonun Göytəpə kəndi ərazisindən keçən Əyriçay çayının kənarında xüsusi aqrotexniki qaydada qulluq edilməklə yetişdirilən 30 ədəd çətənə bitkisi və sellafan torbada qurudulmamış marixuana aşkar edilib. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində orada narkotik tərkibli bitkilər yetişdirən şəxsin rayonun Göytəpə kənd sakini əvvəllər də məhkum olunmuş 46 yaşlı Rahil Mirzəliyev olduğu müəyyən edilib. O şübhəli şəxs qismində saxlanılaraq polis şöbəsinə gətirilib. Dindirilmə zamanı həmin çətənə bitkilərinin onun tərəfindən yetişdirildiyini etiraf edib. Faktla bağlı araşdırma aparılır. Ümumiyyətlə həmin çəkisi 23 rəqəm 810 qram təkidən 30 ilə yaş vəziyyətdə narkotik təcrübəsəli bitkisi və həmin yerdən ümumiyyətlə təmiz çəkisi 325 qram təşkil edən qurulmamış marixuana aşkar edilərək götürülmüşdür.